ondan məmnunsan yoxsa yox? Mən çox istəyərdim qadın doğum. Amma İstəyirdim mümkün qadın da deyil. olmasa, kişi yox. Bir sual verim amma kişi kimi belə cavab ver. Səncə sənin bu davranışlarını sosial şəbəkədə azyaşlı uşaqlara nəsə mənfi bir mesaj ötürmür? Mənim üçün həmişə bir qırmızı xətt olubdur. Söyüş söyməkdir, açıq təbliğatdır. Mənə Gey davranışlarını səncə azyaşlı uşaqlara mənfi mesaj yaşlı ötürür? uşaqlar öz atasından, anasından tərbiyə götürsünlər. Gözəl tərbiyəli ailədə böyüyən övladlar öz atasından, anasından tərbiyə. O ki qaldı nümunəyə, insanın təbliğatla, davranışlarla insan başqasına təsir eləmək psixoloji olaraq. Bu təbiətin qanunlarını danmaqdır. Bu absurd bir şeydir. O doğuşdan gələn bir şeydir. Yanlış bir təfəkkürdür. Yəni əsla bir insan təbliğatla öz orientasiyasını dəyişmək iqtidarında deyil. Əgər təbliğatla belə bir şey olsaydı, onda gərək nə olardı? Boş söhbətlər. Qulaq. Məsəl üçün təbliğatla elə insanlar var ki, onda bir tıqdır həmin o gey dediyimiz nöqtə. Məsələn, sizi kimi başqa bir insanlar var da sosial şəbəkədə. Onlar görürlər, ürəklənirlər ki, bunlar canlı açır, bunlara çox güclü hədiyyələr atırlar, izləyiciləri olur. Düzdürmü? Bəli. Deməli, həmin insanlara artıq şey gəlir də, yəni ürəklənmək gəlir ki, mən də çıxım sözümü deyim, olsa deyənlər var. Sabah mənim üstümə nəsə düşəndə deyəcəm, onlar da var, o da var, bu da var. Olan izləyicinə bax, sevmirsin, niyə baxırlar? Bax, görsən, belə yaranır, bu da çoxalır. Məsələn, Instagramda mən videolar görmüşəm də, sənin yeriməyin, özün də bilirsin hansı yeriməkləri, onu deyirəm mən. Hə, o yerimək fərqli ola bilər. Biraz da drag queen obrazı yaranır. Düzdür, mənim ruhum qadın ruhludur, amma biraz da fərqlilik qatır. Qadın elə yerimir, bax. Əlican, qadın elə yerimir axı. Drag queen başqa bir şeydir, qadın müdündən. Drag queen nədir? Xüsusi yeriş tərzi ilə yeriməkdir. O yerimə deyirəm. O obrazı, o fərqli yəni. Öz eşqimin odundan yanıram mən. Mahnı, mesaj bu bir. İkinci, o drag queen bu deyilmi? Bax, burada, bax bu hərəkətlər deyirəm mən. O nə hərəkətlər? Hə, ola bilər. İndi çəkilmir bax, o 2 ilin videosudur. Təyyar eləmirsən. Ha. Yox, o 2 ilin videosudur, çəkilir. Belə videolar çəkib sosial şəbəkələrə yüklənmir. Məsəl üçün, bir başqa yolu var. Ayə yolu. Dırnaqarası ayələr, qaqaşlar tipləri. Onlar elədikləri də səhvdir, sənin elədiklərin də səhvdir. Bunlar cəmiyyətə pis nümunədir. Mənim televiziya kanallarında sənin üzdən İraq aparıcıların, bir çox üzdən İraq müğənnilərin gündəmdə. Yox, onu demirəm. Onların elədikləri niyə? Səhvdir olur, mən onlar deməm ona düz eləyir. Düz deyirsən, mən onlara haqq qazandırmıram. Mən deməyəm budur ki, bax, orada hardasa çərçivə var. Orada hardasa çərçivə var. Amma sosial şəbəkədə bu çərçivələr pozulur. Amerikada və başqa dövlətdə gey var ki, onlar yazıçılığı ilə, elmlə məşğul olurlar. Mahnı bəstələri ilə məşğul olurlar. Mən də deyirəm ki, sən əzmət büzülməklə yox, bir istedadını görsən onunla məşğul. Oxuyursan məsələn, oxumağın. Əlbəttə, qurban sənə, mənim istedadım sənətimdir. Mənim sənətimdir. İndi sonra mən həyatımı sənətimə qurban verəcəm. Oxudun əyalaq, oxumağına bir problem yoxdur. Amma bu videolar sevmirəm. Onlar çıxardandan sonra mənim TikTok səhifəmdə bütün videolarımı sırf, bütün sənətimi sırf müğənniliyimə, sənətimə verəcəm. Xaricdəki, məsəl üçün, geylər, biri mahnı oxuydu qəşəng, onunla məşğuldur. Biri nə? Eltunco. Nümunə vereyim, Eltunco. Dünyanın ən böyük sənətçilərindən biri də Eltunco. Dünya şöhrətli adamdır. Dünyanın ən böyük sənətçilərindən biri öz sevgilisiyle ələ girir. Öz sevgilisiyle ələ girir. Mən ki, əgər olsa bizim bu cəmiyyətdə gey var. Bu geylər yaxşı şeylərlə tanınsınlar, oxusun, nə bilim, yazısı olsun. Belə eləməsin də, mən o istəyirəm. Bu günləri ziyalı insanın, elm adamının problemi canlısında 3 nəfər, 4 nəfər, hansısa bir fərqli bir orientasiyada olan bir insan canlısında 10 min, 15 min nəfər varsa, bu onun problemi deyil, bu cəmiyyətin problemidir. Cəmiyyətdə olan savadsızlığın, cəmiyyətdə olan təhsilsizliyin, cəmiyyətdə olan intellektual bazanın aşağı olmasının problemidir. O mənim problemim deyil.